çirik bayrağına, pozulmayan növrağına, qələbənin bu çağına deyək var ol Azərbaycan. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Damarımda qanım sənsən, bədənimdə canım sənsən. Dünyada ünvanım sənsən, can yaşar mı qansız bir an? Azərbaycan, Azərbaycan. Damarımda qanım sənsən, bədənimdə canım sənsən. Dünyada ünvanım sənsən, can yaşar mı qansız bir an? Azərbaycan, Azərbaycan. Tükənməzdir dövlət varı, pozulmazdır etibarı. Düşməni qovan da əskər, düşməni məhv edən də əskər. Eşq olsun bizim əskərlərimizə. Babaların şah vüqarı tarixlərdə qoyub atsan, tarixlərdə qoyub atsan. Azərbaycan, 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 Azərbaycan. Tarixlərdə qoyub atsan. Azərbaycan, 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 Azərbaycan. Bakı Ceyhan şan şöhrətin, dünya boyda həqiqətin, oğlun igid, kızım metin, qoy xar olsun rəzil düşman. Azərbaycan, Azərbaycan. Biz azadıq, biz müstəqilik, biz özümüz öz taleyimizin sahibiyik. Neftaşlar bir tamaşa, buruqlardır baştan başa. Yaşa seni vətən yaşa, bizimkidir indi devran. Azərbaycan, Azərbaycan. Neftaşları bir tamaşa, buruqlardır baştan başa. Yaşa seni vətən yaşa, bizimkidir indi devran. Azərbaycan, Azərbaycan. Tükənməzdir dövlət varı, pozulmazdır etibarı. Babaların şah vüqarı tarixlərdə qoyub atsan, tarixlərdə qoyub atsan. Azərbaycan, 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 Azərbaycan. Tarixlərdə qoyub atsan. Azərbaycan, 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 Azərbaycan. Baş komandan verdi əmir, düyünlənən yumruq dəmir. Alındıqca kəndlər bir-bir, bütövləşib oluram tam. Vətən, sənə qayıdıram. Bu dəmir yumruqla düşmənin başını əzir və əzəcək. Tükənməzdir dövlət varı, pozulmazdır etibarı. Dünyada heç bir qüvvə bizi haq yolumuzdan döndərə bilməz. Babaların şah vüqarı tarixlərdə qoyub atsan, tarixlərdə qoyub atsan. Azərbaycan, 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 Azərbaycan. Tarixlərdə qoyub atsan. Azərbaycan, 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 Azərbaycan. Şuşam açdı qucağını, Laçın yandır ocağını. Çox gözlədik bu çağını, sağaldıqca köhnə yaram. Vətən, sənə qayıdıram. Azərbaycan, Azərbaycan, Azərbaycan. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi.
xoş gördük dəyərli izləyicilər. Hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. Qarabağ Azərbaycandır. Dəyərli izləyicilər, qarşıdan artıq 2021-ci il gəlir. 2021-ci il mən arzu edirəm ki, xalqımıza, millətimizə ən düşərli il olsun. Azərbaycanımızın başının üstündə dolanan qara buludlar yox olsun, inşallah. Və bugünkü qonaqlarımı sizlərə təqdim edirəm. Bizim çox sevdiyimiz qonaqlardır. Əməkdar artist Təyyar Bayramov, Mədəniyyət və İncəsənət Universitetinin dosenti, əməkdar artist Bədii Qiraət Çağalar Bayramov və bizim qazi Ülvi Salayevdir. Mən Ülvi Salayevin qarşısında baş əyirəm, adı qarşısında baş əyirəm və bütün qazilərimizin, bəli, elə onların da adları qarşısında hər birimiz baş əyirik. Baş əyirik ona görə ki, onlar, bəli, bizlərin rahat yaşaması üçün və 30 ilə yaxın düşmən tapdağında inləyən, göynəyən o torpaqlarımızı əlbəttə. Bax, Ali Başkomandanımız və bizim, bax, bu iqitlər xilas elədi düşmən tapdağından. Və bugün biz rahat sizlərlə birlikdə üzbəyüz otururuq. Hər biriniz xoş gəlmişsiniz, dəyərli qonaqlar. Mən birinci sualımı elə xoş gəlmişsən sözündən əlavə sualım mənim Ülvi Salayevədir. Ülvi, sizin ümumiyyətlə bütün o sağlamlığını vətən uğrunda itirən hər bir qazilərə, qaziyə içində də siz başda olmaqla sizin qarşınızda baş əyirəm. Sizə bizim hər birimizin canı qurban. Canı qurban ona görə ki, bax, bugün bu şaxtalı gündə, bu qışda, bu qarda, bu çovğunda bizim əskərlərimiz gecə gündüz, bax, vətəni qoruyurlar. Allah sizdən dönə-dönə razı olsun. Mənim sizə bir sualım olacaq. Bax, siz bu qanlı, qadalı savaş meydanlarında ibrətamiz və həyəcanlı hadisələrin canlı şahidisiz. Və savaş tarixində hər günü bizdən ötürü hər birimiz azərbaycanlılar üçün çox qiymətlidir. Məncə onları daim, siz hər gün onu səhifə-səhifə gözünüz önündən keçirirsiniz. Xatırlamağa dəyərmi? Dəyər, niyə edin deyməsin? Onlar ömrümün axırına kimi, yəni, bütün kadrlar, yəni, hamısı gözümün qabağındadır. Yaralandığı müddətə qədər, yaralandığı müddətdən sonra fərq eləmir. Gördüklərim, məsələ yeri, yəni. Hansı bölgədə siz belə qazın? Xocavənddə. Xocavənddə. Minamiyyət zərbəsi nəticəsində qəlbə. Qəlbə böyüdü, yəni, belə deyim də, yəni. Qəlbə tutdu ayağıma, sonradan o Bakıya getirəndən sonra artıq, yəni, amputasiya elərlər ayağı. Həmin anda sizlə bərabər yəqin ki... Hə, neçə nəfər də yaralandı, mənim bir yerdə bəyin. Əlaqə saxlayırsınız onu? Hamısı ilə. Hamısı ilə əlaqə saxlayırıq, hamısı ilə. Yəni, yağma gələnlər də olub. Kimə vəziyyətim ki, bilirlər. Kim ki, mənə nisbətən daha yaxşı vəziyyətdədir. Bir şükür Allah, yəni, min şükür bugünümüzə. Bəli, min şükür. Yəni, ayağa dura bilirəmsə, o böyük bir şeydir. Min şükür. Neçə yaşınız var? 25. 25. Sevdiyiniz qız var mı? Bəli. Görüşürmü sizlə? Bəli. Mənə elə gəlir ki, o qız, bəlkə də o sevdiyiniz qızın bir fəxrisiz. Yəni, başqa bir şey düşünmək olmaz. Əvvəlki sevgi münasibətinlə indikində daha güclü görürsünüz, yoxsa... Yox, eynidir. Eynidir. Əvvəl necə eynidir? İndidir elə. Söz verirsiniz, bizi toyunuza çağırasın. İnşallah. Bax, bugün bu qonaqlarımız var. Bizim çox sevimli əməkdar artistimiz Təyyar Bayramov, Ağalar Bayramov. Nəinki Təyyar Bayramov? Vətənə bağlı, vətənə sevdalı, bayrağına sevdalı olan hər bir kəs sizin sadəcə olaraq o anı bilək. O anı bilək ki, sizin toyunuzdur. İnşallah. Allah sizi var eləsin. Sağ ol, çox. Allah sizə uzun ömür, can sağlığı versin. Çox, çox. Var olun. Təyyar müəllim, siz də vətən həsrətli, vətən
o niskinli bir vətənin oğlusuz. Ve son günlerde elə bir bəhanə axtarırsınız ki, özünüzü bax o Qarabağa çatdırasınız. Bax, bugün bu qazilərimizlə biz qürur duyuruq, döyükçülərimizlə qürur duyuruq, şəhidlərimizlə qürur duyuruq. Hər bir kəs deyir ki, baş əyirəm. Bunu elə belə demirik. Buyurun. Çünki onlar bizə elə bir tarix yaşatdılar, Azərbaycan xalqına elə bir bayram yaşatdılar ki, Azərbaycan xalqı durduqca, yəni o gün alınacaq, bizim bu qəhrəmanlarımızın igidliyi anılacaq, şəhidlərimizin qanı ilə, canı ilə, o düşmən, mənfur düşməndən qarış-qarış aldığı, canım verib, şəhid olub aldığı o torpaqlar, torpaqlardakı bizim o zəfərimiz hər zaman alınacaq və sağlamlığını orada itirən, qanı ilə, canı ilə o torpaqları mənfur düşmənlərimizdən alan qazilərimiz hər zaman anılacaq və onların qarşısında millət olaraq, xalq olaraq baş əyəcək. Çünki onlar bizim xalqın, belə deyim də, o alnındakı o ləkəni təmizlədilər. Hansı ki, dünyanın çox ölkələrində biz olmuşuq. Azərbaycan, ümumiyyətlə, mən musiqi yönümündən danışıram. Bütün dünyaya demək olar ki, xalq musiqisinin ifasıları səpələnmişdi. Fransa, Almanya, Amerika, bütün hər yerdə. Hər yerdə o da mənfur düşmənlərimiz orada bizdən qarşılaşırdı. Bizim ifasılar gözəl çıxış edirdilər, səhnə alqışlayırdılar, qonaqlar filan. O ermənilərin ki, o biraz o istehsalı baxışı vardı, gülümsəməyi vardı. Nə inirsiz eləyin, yəni, hansı istər idman yarışında, istər digərdə. Əsas odur ki, Qarabağ bizdədir, Şuşa bizdədir, bu torpaqlar bizdədir. Bax, onların o qıraqdan, o danışmadan o baxışları bizi, belə deyim də, göydən yerə vururdu. Bu oğulların yəni sayəsində bizim millət olaraq qürurlandıq, alnımız açıq oldu və biz bunun hamısını ümumi Ali Başkomandanımızın siyasətinə bağlayırıq. Çünki uzun illərdir. Bu ordu bir gün, iki gün, bir ilin, iki ilin qurulculuğu deyil. Uzun illərdir bu siyasətdə, bu yönümdə aparılan siyasət öz nəticəsini verdi və nəticədə torpaqlarımız işğaldan azad olundu. Bundan gözəl xalq olaraq, millət olaraq, dövlət olaraq bundan qürurlu bir şey yoxdur. Biz də o səfərlərə inşallah gedəndə hər bir millətə, hansı ölkəyə gedirsə gedək, biz Azərbaycan qüdrətli bir dövlətin belə deyək, vətəndaşlarıyıq. Bunu fəxrlə deyə biləcəyik. Vətən müharibəsi gedəndən bugünə qədər sizin o vətənlə bağlı dediyiniz şeylər, söhbətiniz, gözyaşlarınız, hamısı bir daha sübut edir ki, siz də yəni o insanın gözündən yaş çıxır, o insan vətənə bağlı olur ki, o doğrudan da həqiqətən bayrağını sevməyən heç bir kəs vətəndən ürəklə danışa bilməz. Kim olur olsun? Bax, siz də elə o bayrağa daha vurğun olan bir insan kimi. Sizin də sözünüz bitmir. Dilşad xanım, mən çox telekanallarda, istər özəl, istər dövlət kanalında bu söhbət eləmişəm. Bu yeni ləfəsində bunu da demək özümə borc bilirəm. Avqust ayıdır, mənə zəng gəldi. Dedim, buyurun, kimdir? Dedi ki, Müdafiə Nazirliyinin ordu ilə ideoloji iş üzrə Mədəniyyət Mərkəzinin rəhbəri Mayor İlkin Qayıbov. Buyurun, İlkin müəllim, dedim. Dedi, rəhbərlik belə məsləhət bilib ki, ordu arasında ruh yüksəkliyini artırmaq üçün siz cəlb olunasınız bizə. Gedərsinizmi? Dedim, niyə getmirəm? Üç gün avqust ayında dalbadal hərbi hissələrə getdim Bakı yaxınlığında. Dördüncü günü mənə paltar verdilər, hərbi paltar, evdə də paltar. Və hərdən də fikirləşirdim, elə dedim, İlkin müəllim, bu necə olacaq, döyüş nə vaxt olacaq, gördüm, gülür. Sən demə, ortada məsələ varmış. Hazırlıq gedir. Sentyabrın 27-sində döyüş başlayanda Cənab Prezidentimiz, Ali Başkomandanımız bir neçə kəndin işğaldan azad olunmağı xəbərini işləndə
Mən Salyan rayonundaydım. Oğlumun yanına dəyməyə getmişdim. Oğlum orada işləyir. Sevincimi heç bir şeylə ölçə gətirə bilmərəm mən. Tez maşını mühərrikin işə saldım. Bakıya gəldim. Və yadıma bilirsiniz nə düşdü o dəqiqə? 93-cü ildən bəri istər siyasətçilər, istər dövlət qurumları hamı deyirdi ki, o torpaqlar qanlı şəhid köynəkləri hesabına azad olacaq. Amma cənab prezidentimiz siyasətə ünvan tutdu. Sən demə bu siyasətin arxasında güclü hazırlaşmaq varmış. Nəticə göz qabağındadır. Yadıma bilirsiniz nə düşür? Əsgər balanın indi sağ ayağı yoxdur. Yadıma əcdər olun bir 18 il 20 il bundan qabaq Solaxay adlı bir şeiri düşür. Deyir ki, sağ qolumu itirdim Qarabağ savaşında, qolum qırıldı qaldı yurdumun o başında. Axırı belədir ki, nə yara, nə filan şey, bircə şeyə yanıram. Əsir getdi Qarabağ, sağ qolumda üstəlik. Bu o vaxtıdır. İndi bu qazi balamız ayağını itiribdir. Amma vətən yolunda itirib, torpaqlar işğaldan azad olubdur. Bu ən böyük nəticədir, bu ən böyük vüqardır. Mənim əmioğlu deyə müraciət etdim, Təyyar Bayramov çox gözəldir. Bizim sınmış vüqarımız boy atıbdır. Biz sağlıq deyə bilmirdik bir məclisdə, bir belə deyə də kişi-kişi danışmaqdan elə bir məhrum olmuşduq. Və Təyyar Bayramov üçün mən də Rusiya Federasiyasında, Yaroslavl, Moskva, digər şəhərlərdə o mənfur düşmənin baxışlarını, istehzalı baxışlarını görmüşəm. İstəyirəm bu anda, elə bu oturduğum yerdə, bax bu əsgərlərimizin şərəfinə elə noyabrın 8-də yazılmış, əslən Gədəbəy rayonundan olan Ayaz Arabaçının misralarını çatdırım. Buyurun. Sən bir aslan yavrususan bu yaşda. Yazdım getdi ər adını ta başda. Elə kəs ki nəfəsini savaşda. Qoy qalmasın yağlardan bircə ün. Gün bugündür, gün bugündür, gün bugün. Qaytar mənə tariximi, yaşımı, ocağımı, torpağımı, daşımı. Sənə görə dik tuturam başımı. Əksilməsin heç başından bir tükün. Gün bugündür, gün bugündür, gün bugün. 30 ildir inildədik bu aha. Sən bilirsən nə ucuzdur, nə baha. Heç bir vəzlə hesab qoyma sabaha. Elə bugün sürüt geçsin büsbütün. Gün bugündür, gün bugündür, gün bugün. Düşmənini darı kimi əz ələ. Qaytar məni ilkinliyə əzələ. Xəritəmə biraz gəzdir təzələ. Görsün kimsən ey hər görba gör tümbətün. Gün bugündür, gün bugündür, gün bugün. Səndən gələn hər bir zəngi öpürəm. Sinəndəki o tüvəngi öpürəm. Bayrağında hər üç rəngi öpürəm. Var dövlətin, var qüdrətin, var gücün. Gün bugündür, gün bugündür, gün bugün. Allah! Yağış yağır dayanmadan şuya. O yağışın sellərindən öpürəm. O yağışda qıvrım-qıvrım islanan əskərimin tellərindən öpürəm. Qarabağa həyat verdi o haqqan. Bax, bu idi gözlədiyimiz o xoşan. Bu torpağa oğul doğan, ər doğan. Anaların əllərindən öpürəm. Anaların əllərindən öpürəm. Azərbaycan möhtəşəmdir gür səsin. Əksilməsin üstümüzdən nəfəsin. Bu torpağa vətən deyən hər kəsin şəkər-şəkər belə dillərindən öpürəm. Ağlamışam, kükrəmişəm, əsmişəm. Ürəyimi bir ulduzdan asmışam. Xəritəmi qucağıma basmışam. Azərbaycan belə ellərindən öpürəm. Əskər oğul, əllərindən öpürəm, əllərindən öpürəm. Sağ olun, var olun. Çox təşəkkür edirəm. Var olun. Elə bu şeirdən sonra Təyyar müəllim, sizin o gözəl, o elə yaralara məlhəm olan, ürəklərə sığal çəkən, bax, o gözəl bir səsinizi eşitmək istəyərdi, əlbəttə ifanızı.
Çox təşəkkür edirəm Təyyar müəllim. Var olun. Hər zaman hazır olduğunuz müəllim... şəstəmiz Qarabağ da səslənsin, Şuşamızda səslənsin. Dilşad xanım uzun illərdir bəli. Mən oxu belə bir bayatı vardı. Cabbarın xanın səsi, Arifin xoş nəfəsi hər bir evdən səslənsin Qarabağ şikəstəsi. Mən onu belə oxuyurdum. Cabbarın xanın səsi, Arifin xoş nəfəsi Şuşamızda səslənsin Qarabağ şikəstəsi. O gün Şuşada oxudum. Cabbarın xanın səsi, Arifin xoş nəfəsi Şuşamızda səsləndi Qarabağ şikəstəsi. Əmi oğlu, demin, var olun. İllər öncəsi yadıma düşür. Kaş bu günü görmədilər də onlar. Rəhmətli Zəlimxan Yaqub yazırdı ki, bu gecə yuxuma girmişdi Şuşa. Cabbar ağlayırdı, xan ağlayırdı. Dönmüşdü qanadı qırılmış Şuşa. Qarabağ başa baş qan ağlayırdı. Bu gecə yuxuma girmişdi Şuşa. Seyidin qəlbdən uçuslənirdi. Zülfü oxurdu, yetim seyyahı. Elə ürək ağrısı ilə yazırdı. Mən onu Respublika sarayında o vaxtı demişəm çox yerdə. Amma indi o günü görmədi. Yanıb yaxılıram ki, o günü, bu günü Xudu Məmmədov kimi alim görmədi. Yanıb yaxılıram ki, Ağdamın Çəməlini kəndindən mənim ailəvi dostum, dəyərli insan Çəməlini kəndindən Şahma Rəhbərzadə bu günü görmədi. Fahim Mehdi bu günü görmədi. Ülvi bəy və Ülvi bəyin simasında olan bütün qazilərimiz nə qədər bu cəmaatın onlara xoş sözləri, tərifi, onları bilirsiniz, xalq necə sevir sizləri, ürəklərini də qurban verir. Amma siz nə qədər o sözdən bu qaçsanız da, biraz o düzdür, sevgini hiss edirsiniz içəridə ki, nə yaxşı cəmaat bizə belə bir qiymət verir, amma artıq xalq sizə qiymət verdi. Siz tarixə yazıldınız. Siz elə bir tarixə ad yazdınız ki, sizlərlə bütün Azərbaycan qürur duyur. Sizi görəndə hər bir kəs çox qəribədir ki, bir əskər geyimində, hərbi geyimdə bir əskər görəndə insanlarda qəribə bir, elə bir ki, tanıdı, tanımadı, ona sarılmaq istəyir. Bax, bizlər bugün sizlə qürur duyuruq. Hansı, misal üçün, döyüş nöqtələrində iştirak elədiniz? Cəbrayıl, Füzuli, Xocavənd. Üçün. Nə qədər müddət döyüşdünüz? Sentyabrın 28-ci gecə, yəni 29-dan keçən gecədə getdim hərbi komissarlığa. Təlimlərimiz oldu təbii ki, yəni təlimlər olmasaydı, yəni biz heç kimi ora aparası deyirik. Yəni. Təlimlər oldu, ondan sonra 28-ci belə deyə getdim, 26-cı yaralandım. Xocavənddə artıq. Hansı bölgədənsiz? Bakılıyam. Bakıdan. Hı. Ən böyük arzunuz nədir? Ən böyük arzum. O gezdiyim bir-bir, hansı ki döyüşlərdə olan torpaqlar ki gezmişəm, orada bir təzdən yenə gelmək istəyirəm. Ay can, sənə qurban olaram. İnşallah. İnşallah o yerə mütləq gedəcəksə, İnşallah. Allah qoysa, Allah. O döyüşçü dostlarınla bir yerdə mütləq o torpaqlara ayağın yenidən dəyəcək. İnşallah. Biz Şuşaya gedəndə o torpaqlardan keçdik. Yəni o bizim o Füzulidə, digər o uzun illər işğal altında olan torpaqlarımızdan keçdik. O sədləri gördük, o belə deyək, istehkamları gördük, dedik. Bu Bəli, bizim əskərimiz bunları yarıb, yəni bunları darmadağın eləyib, o mənfur düşməni qovublar. Və getdi Şuşaya yaxınlaşana, təbii ki, mən uşaq vaxtı çox olmuşdum orada. Adam bir daha heyrətlənir ki, ilahi pəhvərdikara, gör bunlar hansı vətən sevgisi olub ki, bu qayaları dırmaşıblar, yəni, o döyüşə-döyüşə o qayalarla, yəni mümkünsüz bir şeydir. Mümkünsüz bir şeydir ki, orada əlbələyəxə döyüşlər keçiriblər və Şuşamızı azad ediblər. Dəyərli izləyicilər, indi isə gəlin, gözəl yenə də bir musiqi eşidək.
ən birinci bütün xalqımızı salamlayıram. Demək olar ki, 2020-ci il həqiqətən bizim zəfər tariximizə böyük bir qələbə sevinci yaşatdı və bunlar demək olar ki, Azərbaycan igidlərinin sayəsində oldu. Bunu da ki, öz qana bahasına ən birinci şəhidlərimizə, sonra yaralılarımıza və hal-hazırda yenə deyə də bu səngərlərdə, bizim postlarda xidmət edən əsgər zabitlərimizə borcluyuq. Və bununla bağlı bütün mən hərbi çalərlərin hər birini təbrik edirəm. Əlbəttə, bu bir tərəfindən sevişdir, bir tərəfindən kədərli. Çünki şəhid ailələrimiz belə deyədi, yəni bu zəfəri yaşayırıq. Amma onlara da ən birinci başsağlığı diləyirəm ki, onların evlatlarının sayəsində, bizim qardaşlarımızın sayəsində belə deyək, onların qanı bağısına biz öz əzəli torpaqlarımıza geri döndük. Biz o sevinci bu il ərzində 2020-ci ildə yaşadıq. Biz tarixə öz imzamızı atdıq ki, biz hərbiçilər dünyada, Azərbaycan hərbiçiləri həqiqətən dünyada öz sözünü dedi və öz əzəli torpaqlarına geri qayıtdıq. Biz Şuşamıza, Kəlbəcərimizə, Ağdamımıza və yerdə qalan bütün torpaqlarımızı artıq Azərbaycan əsgərini demək olar ki, orada səsi gəlir, öz gücünü, öz qüdrətini göstərdir və bütün dünyada buna şahid olur. Və bununla bağlı bütün xalqımızı bir daha təbrik edirəm. Yenə deyirəm, bütün şəhid ailələrinə də başsağlığı diləyirəm ki, onlar bu evlatlarla demək olar ki, həqiqətən bu xalqa, millətə bir qəhrəmanlar yetişdirmişdir. Onların qarşısında hər birimiz baş əyirik. Bütün yaralılarımıza da Allahdan şəfa diləyirəm. Salam əziz həmvətənlər, mən də öz növbəmdə Ümumdünya Azərbaycanlılarının həmrəliyi günü, həm də zəfər günümüz münasibəti ilə hər birinizi təbrik edirəm. Düz 30 il idi ki, Azərbaycanımızın, belə deyək, başının üstündə qara buludlar hərlənirdi. Qayımqədim yurt yerimiz olan Qarabağımız düşmən tapdağında, düşmən işğalındaydı. Təbii ki, bu yola saldığımız 2020-ci il təzadlı bir il oldu. Həm də öz ağır acıları ilə, öz təzadlı məqamları ilə yadda qaldı. Amma bunların fövqündə dayanan 30 il həsrətində olduğumuz və hər bir insanın həsrətlə gözlədiyi sevinçli günləri məhz 2020-ci ildə yaşadıq. Bəli, Qarabağımız, Ali Baş Komandanımız Cənab İlham Əliyevin müdürlük siyasəti, cəsarəti, və dünya səviyyəsində bütün insanların qəbul etdiyi dərəcədə uzaq görənliyi sayəsində müzəffər və həm də müsəlləh ordumuzun dizinin təpəri, qolunun qüvvəti sayəsində şəhidlərimizin qanı bahasına Allah onlara rəhmət eləsin və ümumdünya Azərbaycanlıların, təkcə Azərbaycanda yaşayan insanların deyil, bütün dünya Azərbaycanlılarının birliyi, monolit birliyi nəticəsində biz bu Qarabağımızı işğaldan azad eləyə bildik. Qarabağ, ana yurt, həyat beşiyim. Qartal xəyallarım göyündə süzər. Sənə ürəyimin paytaxtı desəm, nə Bakı inciyər, nə Təbriz küsər. Deyirlər Qarabağ bir cənnət imiş, bəslərmiş qoynunda gözəllərini. Məndə qüdrət anı ki, vəsf etməyə o gözəl məkanın yüzdən birini. Qarabağımızda, bütün Azərbaycanımızda daha gözəl günlərdə görüşmək arzusu ilə bir daha bayramınız mübarək olsun. Çox sağ olun, var olun. Təyir müəllim, indi sizin bir yenə gözəl bir ifanızı eşitək, sonra da yenə Ağalar Bayramovun ifasında gözəl bir şəhidini deşdi. Dilşad xanım, Niyamədin mənim bir mahnısı var. Uzun illərdir biz oxuyuruq. Yəni bizlə istər işğal altında olan rayonlarımız, Zəngülü, müəyyən bu ağırlı günlərdə hər zaman bizlə olur bu mahnı. Talandı torpağımız, qaraldı çırağımız, bəli. Mən onun Niyamədin müəllimə zəng etdim ki, mən yəni istəmirəm o mahnı uzun illər bizlə olub, istəmirəm ki o mahnı köcədə qalsın ilə belə, hansı ki onun sözlərinə biraz dəyişiklik etmişdim. Bəxtiyar müəllimdə ruhu bağışlayar bizi, çünki talandı torpağımız, indi alındı torpağımız oldu. Niyamədin mənim də çox xoş qarşıladı. Oğlunuz onu gözəl oxuyur. Bəli, onu oxumuşdu, o da çox gözəl qarşıladı bunu. Alındı torpağımız, Xudaya sən özün kömək ol bizə, ağ günlər gəldi taliyyimizə. Yəni sözlərinə biraz düzəliş etmişəm. Buyurun, buyurun işte.
Yo!
Çok sağ olun, var olun. Doğrudan da Xudaya ağ günler getir bize ve bugün bize o ağ günü getiren, bize o güzel günü yaşadan, zefer gününü yaşadan bizim Ülvi kimi oğullarımız oldu. Var olun. Ülvi. Ben. Belin şirin olsun. Baxıram, az danışmağı daha çok sevirsin. Senin o üzün gülende mən gözüm qonaqlarımın da o cöhrəsinə göz gəzdirirəm. Həmin anda hər bir insanın üzü gülür. Sən sakit dayananda elə bil bir gözüm Təyyar Bayramova baxır, bir gözüm təzdən çevirirəm, ağalar məlimə baxıram. Baxıram ki, onlar da düz deyil, sizin o gülüşünüz bizə dünyalara dəyər. Sizin sayənizdə, bax elə mahnıda da deyirik, Xudaya o ağ günləri gətir bizə və siz bizə o ağ günləri yaşatdınız. Siz döyükçülər. Vətənə borcumuz yox. Bəli, borcumuzdur, amma o günləri yaşatmaq da var. Siz yaşatdınız. Siz bütün döyükçülər, bizim o güclü ordumuz bizə bu gözəl tarixi yaşatdı. Ağ gün bəxş elədi. Bizim o torpaqlarımızda artıq rahat gediləcək. Hər kəs, o deyirsən, ən böyük arzumdan biri odur ki, o yerləri qarış-qarış gəzib. İlk dəfə hansı, bax o döyüşdüyün bölgənin hansı, birinci hardan başlamaq istəyərdin? Füzulidən elə. Ən böyük də Füzulidə. Füzulidə. Füzulidə gəzərdim. Döyüşdüyümüz yerləri yəni gəzib görərdim. Füzulidə dağıntı çox idi, yoxsa? Nə vardı yəni dağıntı? Misal üçün, ermənilər oranı o ağdamı necə yerlə gəskən ediblər? Füzulidə həmin vəziyyətdədir. Füzulidə elə. Füzulidə həmin vəziyyətdədir. Füzulinin heykəlini uçurublar, yeri yoxdur, dəhşətdir. Cənab prezident dedi də, Xirasima Nagasakonun yanında yalan idi. Gör necə sərrat cavab verdi o ATƏT-in nümayəndələrinə ki, Xirasima Nagasakiya, 45-ci ildə avqustun 6-sı, 7-si səhv eləmirəmsə, 9-u atom bombası atıblar. Bomba dağıda, amma bu vəhşilər, ermənilər, onları əlləri ilə dağıdıb. Fərq bax budur. Bunu da dünya gördü, görür. Və BMT-nin qətnamələrini cənab prezident başda olmaqla Dilşad xanım Azərbaycan ordusu yerinə o qətnamənin dördündə özümüz yerinə yetirdik. Deyirdilər ki, bunun müharibə variantı yoxdur. Ancaq sülhdür. Sülh də bilinildi. 30 ildir sülh olar. O qədər böyük birlik oldu ki, elə bir ki, bu millət sanki qələbiyə hamili idi. Və cənab prezidentimizin, Ali Baş Komandanının bir sözü elə bir açar oldu. Döyüş atılmaq üçün. Azərbaycanın o bölgəsi, o kəndi kəsəyi yoxdur ki, oradan şəhid olmasın. Məsələn, Naxçıvandan neçə-neçə oğullar şəhid olub. Naxçıvandan, Zakatala, nə bilim, Balakəli, hər yerdən, ey bax, Cənub zonasından, Lənkərandan, Lerikdən, böyüyüb başa çatdığım Ucar rayonundan, hər bir yerdən bu birlik bax budur. Rəhmətli, deməli, Məmməd Araz deyirdi ki, o vaxtı, bax, bu xalqın birliyinə görə deyirdi. Deyirdi ki, aman qoruyun bir-birinizi, qoymayın soyuya arazı kürdən, kim ala, kim sata birliyinizi, papağı gildəndir, kafası küldən. Elə son adda da sonsuz güc ara, sən nəfəs-nəfəsə, səs-səsə yursan, aradan su keçdi. Yarğandı ara, alasız talasız birliyi bir sanamandı, qoruyun bir-birinizi. Hünər zamanın da qəddini gərir, igidlər ərləşir ərgən çağında, xəyanət selinə yelinə gəlir, ədalət gələndə quş caynağında, amandı, qoruyun bir-birinizi. Döyüş nə ağıdır, nə də meyxana, ağlağan qatlanar, qatlanan sınar, 5 gün əlinizə düşən meydana kürnək bağlayanlar yığışmasınlar, amandı, qoruyun bir-birinizi. Baxın, bir baxışla kim bunu anlar? Düşmən qılıncında bu dost əlidir. Təbrikə təhrikə mahir olanlar güdaza verməyə səriçdəlidir. Amandır, amandır, qoruyun bir-birinizi.
yaltaq da alçaq da, alçaq da yaltaq. Çoxları iddiaşdı bir yalaq üçün. Qoyun beləsini duza saxlayaq, sabah beləsinə şapalaq üçün. Amandır, qoruyun bir-birinizi. İlahi, ilahi nə çoxmuş çayır kimilər, ayıqlar qütbündə ayıq kimilər. Amandır, qoruyun bir-birinizi. Amandır, qoruyun birliyinizi. Həmrəyli gününüz mübarək olsun. Birlik indən belə lazımdır daha çox bizə. Bəli, birlik bizə indən sonra lazım, belə həmişə lazımdır. Dəyərli izləyicilər, indi isə gəlin gözəl yenə də bir musiqi eşidək. Könüllerin nurlu baharısan, senelerin könüllerin nurlu baharısan, şirin canın Azerbaycan'ın bir ebedi biten il. Günler gelip geçip iller olacak. Dünyada ne varsa değişmez değil. Değişmez kalacak ebedi ancak en büyük tarihtek 20. il. Bu ili sen yazdın ebediyete. Bu ili sen yazdın ebediyete. Silinmez kopsa da tufanlar eder. Beləcə qalasan dönüb heykələ, millətin bağrında əbədi əskər. Şəninə qoşulan nəğmələrinin odu ürəklərdə qalar həmişə, adınla körpələr böyüyər sənin. Qürurlu, başı dik baxıb keçmişə.
en büyük kitaptır elin yaddaşı. En büyük kitaptır elin yaddaşı, oradadır təsviri her bir anının. Beləcə ad kazan, bu cür ad daşı, emriyle Ali Baş komandanının. Beləcə ad kazan, bu cür ad daşı, emriyle Ali Baş komandanının. Dedeler enşinin xatirəsi dey, onun dövrəsində çatacaq ocaq. Yaddaş vərəqini açıb da tək tək, ötüb keçənlərdən söhbət açacaq. Nəvələr gözünü dikib ocağa, diqqət kəsiləcək deyilənlərə, hərənin qəlbindən qəhrəmanlara, oxşamaq keçəcək gündə 100 kərə. Günlər gəlib keçib, illər olacaq. Dünyada nə varsa dəyişməz deyil, dəyişməz qalacaq əbədi ancaq. Ən böyük, ən böyük tarix tək 20-ci il. Və Təyyar müəllim, mən sizi heç vaxt belə sakit də, bu qədər də belə görməmişdim. Mən elə bilirəm ki, Təyyar Bayramov xəyalən biz danışırıq. Amma Təyyar Bayramov burada deyil. Ürək oradadır, Qarabağda. Bəli. Valla düzdür. Sanki siz danışırsınız mənim o beynimdə o, bir 5 gün, 10 gün bundan qabaq o Şuşada gəzdiyim keçir gözümün önündən. O Mənsur müəllimlə için ilk dəfə Ağdama getmişdik. Deyirəm bir də olaydı, yenə gedərdik. Yəni gedib bu özəl günlərimiz orada, yəni ev yox, eşik yox, belə xarabaxana bir yerdir. O tozlu daşların arasında belə keçirə bilərdik. Bu, yəni təbii ki, ağalar mənim də dedi, oralar hələ təmizlənir, o minalardan mənfur düşmənlərimiz hər qarışına belə, yəni o belə təhlükəlidir ora getmək. Təyyar müəllim, mən sizə bir sualım var. Bax, elə danışdınız, elə birdən bu sual içimə gəldi. İçimdən keçdi ki, bu sualı sizə verim. Görün, 16 yaşında çıxmışsınız da siz orada. Bəli. 16 yaşında çıxmışsınız və bugün, maşallah, oğlunuzun artıq 16 yaşı olacaq bugün sabah. 14 yaşı var, bəli. Tə. Bugün az qalır. Bəli, bəli. İnşallah Allah bəli. O günləri də nəsib eləsin. 16 yaşında. O gözəl, hə, 16-46. Görün, 30 ildir. 30 ilə yaxın belə o torpaqdan çıxmışsınız. Amma getdiniz, elə bil ki, quş kimi uçdunuz o torpağa. Ağdamdan 27 ildir, yəni çıxmışdıq. 30 ilə yaxın. Amma Şuşada 30 ildən çoxdur. Şuşada o, 33 ildir. O torpağa ayağınız çıxmışdı. Bir gizli bir yer axtardınız mı ki, kimsə sizi görməsin, için orada? Niyə görməsin, elə bu getdiklərimiz də gördü. Yəni, Ağdama gedəndə mən bir saat özümə gələ bilmədim. Yəni, o elə hissdi ki, onun üçün o ayıb bir his deyil ki, o həm sevinç hissidir, həm uzun illərin o həsrət niskilidir. O, siz, yenə deyirəm, biz onların hamısını əsgərimizə borçluyuq. Ordumuza, Ali Baş komandanımıza borçluyuq. Təbii ki, uzun illər şəhid veririk. Mən məsəl üçün atam şəhid olandan sonra yəni böyüdük, Ali təhsil aldıq. Yəni digər bizim şəhid evlatları da həmçinin bütün yaralar belə deyim də vaxt getdikcə sağalır. Təbii ki, ancaq o hər zaman o ürək orada torpaqda qalır. Bütün yaralar, yəni ağrılıdır adam üçün, itkilər ağrılıdır. Ancaq, Dişat xanım, o torpağın o həsrəti, o torpağın nisgili, vətən həsrəti, vətənin torpaqların yağı düşmən ayağının altında qalmağı, bu tam bambaşqa bir, tam bambaşqa bir histir, tam bambaşqa bir, nə bilim, durumdur, insan düşür. Yəni, təkrar olsa da deyim ki, yəni, ulu Atatürkdən soruşurlar, yəni, bilirsiniz bunu, ki, Çanakkalada çox şəhidimiz oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. O da dedi, bəli, çox şəhid oldu. Ancaq analar o şəhidləri doğacaq. Yeni Çanakkala doğulmayacaq. Yəni, bu tarixi bir sözdür.
vaxt gələcək yenə necə ki o ağalar mənim bayaq dedi biz o şəhid dəfinlərində iştirak eləyəndə onun atası sonra o bayrağı qəbul eləyəndə belə sözlər deyildi ki adamın ürəyi dağlardı. Elə Mənsum müəllimin o qardaşı o dəfində bəli o dedi ki şükür Allahın bu gününə mən döyüşdüm şəhidlik zirvəsi mənə qismət olmadı. Ancaq oğlum məni şəhid atası elədi. Yəni siz bu qürur verici bir hissdir. Çox bir qürur verici bir hissdir. Millət olaraq, xalq olaraq necə birləşdiksə xalq. Keçən dəfə bir qazilərimizlə danışırdıq bir verilişdə. Deyir mən burada o coşqunu, yəni şəhərə gəlib gedirdim o müəyyən belə deyim də, şəhər deyəndə o cəhpəyanı bölgələrinə yaxınlaşırdım deyir ora. Yəni xidməti o sahə deymiş. Deyir, buradan cəmaatın bizi alqışlamağın, qarşılamağın çəkib aparırdım orada əskərlərə, daha da ruhlanırdılar. Orada deyir, çünki bilmirdilər, baxmırdılar, yəni belə deyir, bu telefonlarda hətta görmürdülər. Hətta hansı gün, saat neçədir, deyir, onu bilmək olmur birdən. O xalqın ki, coşqusunu deyir, çəkib göndərdik, daha da ruhlanırdılar. Daha da maşını saxlayırdıq deyir. Saxlamaqla onu da görürdük ki, bir 5 dəqiqə maşın doldu azüqə ilə. Millət deyir, yəni budur, bax, bizim birliyimiz, qürur verici hisslər budur. Bu, nə qədər elə şeylər var ki, o, doğrudan o sözlə ifadə eləyəsi qədər ifadə eləmək mümkün deyil. Aciz qalırsan bunun qarşısındakı, mən bunu necə deyim? O hisslər də həmsini, o ilk dəfə olaraq Ağdama ayaq bastım. Yəni Mənsum müəllim olmasaydı bəlkə də mənim ürəyim partlayardı. O Mənsum müəllim ilk olaraq azan verdi Ağdam məscidində. Daha sonra mən o bir dənə dini şeir var, onu avazla söylədim. Daha sonra o hansı ki Qarabağ mahnısını oxumuşuq o teatrın qabağında, qarşısında uzun illər biz o vaxtki paradlar olardı. Uşaq vaxtı mən ora gedərdim, o paradlarda orada iştirak eləyərdim. Daha sonra orada bizim o Xocalıdakı vəhşicəsinə öldürülmüş o sakinlərimizi gətirirdilər. Orada çəkiliş olurdu. Daha sonra onları Ağdam məscidinə apardılar. Bax, onun hamısı mənim uşaqlıq xatirəmdə. Getdim orada da Mənsum müəllim biraz toparladı məni, o mahnını oxuduq. Sonra qismət oldu, mən Şuşa məscidində azan verdim mənim sənət dostum, Mirələm qardaşımdan birgə. Qismət oldu Şuşada, Şuşan dağlarını oxudum. Qismət oldu Qarabağ şəhsəsini oxudum Cıdır düzündə. Mən keçən dəfə deyirlər, indən belə nə arzum var? Deyirim, indən belə arzum, oxumasam dərdim olmaz yəni. Oxumasam da, yəni bizim sənət, bu sənətin sahibiyik, belə deyək də, xanəndə sənətinin mən sahibiyəm. Yəni işimiz odur ki, vətənpərvərlik mövzusuna müraciət edir. Ağalar müəllim gözəl qərəyətçimizdir, o da vətənpərvərlik mövzusunda. Haradasa o xalqın, əsgərlərimizin o ruh ruhunun yüksəlməyində biraz da önəm rol oynaya biliriksə, bu mənə çox xoş mənə. Yəni, belə biz Elnur Zeynalovla mənim dostumla müharibə başlayanda biz getdik könüllü müraciət elədik Ağdamda. Yəni biz o Ağdam vətəndaşı sakiniyik. Bizə belə istehza ilə dedilər ki, şükür Allaha, Cənab-ı Ali Başkomandan elə bir qudrətli ordu qurub ki, bizim hələ sənətkarlarımızı yəni orduya aparmaq fikrimiz yoxdur. Bəli, bəli. Hamı bir nəfər kimi getdi könüllü olaraq. Təbii ki, o ordunun işidir. O qudrətli ordu, yəni peşəkarların işidir ki, onu da başa çatdırdılar. Çox təşəkkür edirəm. Ülvi, bax, Təyyar Bayramov da vətən miskinli, vətən həsrətli olub. Ağalar Bayramovun düzdür, Qarabağlı olmasa da həmişə şeir deyəndə göz yaşlarına hakim olmayıb. Bu, yəni, bir mənalı şəkildə ömür boyu gözlərinin suyu leysan kimi axırdı ki, inşallah görəsən o torpaqlarımıza qayıdacaq mı və qayıtdıq da. Təyyar müəllim danışır, gözəl ifa eləyir, insan xəyallara dalır, o cümlədən ağalar müəllim. Bax, diqqətlə qulaq asırsan,
içindən bir nəsə bir söz, sual keçirmi verməyə? Sual keçmir Dilşad xan. Sadəcə yaşayıram da, yəni belə deyim. Onlar torpaqlarımıza nəsə deyir. Mən gördüyümü təsəvvür edirəm. Hər şey gözümün qabağına gəlir. Necə xanəndədir, məsəl üçün, poeziyacıdır. Onlar o cürə dalırlar, mən də bu cürə dalıram, yəni belə deyim. O günlər kesir gözünün qabağını. Evet. Yaralananda gözünüz önündə nə canlandırdınız? Bax, özdə elə belə yaralanmayırsınız. Kim köməyə çatdı, nə fikirləşdin? O anda kimi gözün önünə gətirdin? Belə deyim də, Dilşad xanım, biz tankların üstündə, yəni Xocavəndə daxil olmuşduq. Tankı vurmaq istəyirdi, yəni belə deyim, boşluğa düşdü. Sadəcə o boşluğa düşən minamyot zərbəsi, qəlpəsi mənim hər iki ayağıma tutub. Sadəcə birinə balaca tutub, amma uşağa daha böyükdü, yəni qəlpə. Mənə eyni zamanda, yəni neçə əsgər yoldaşlarımla, yəni həmin vaxt orada yaralandılar. Hələsi var idi, hətta minamyotun zərbəsi. Yenə yəni, tankın üstündən onu atmışdı qırağa. Mən tankın üstündə qalmışdım, yəni bilmirəm niyə. Yəni, o hadisə ümumiyyətlə necə oldu? Çünki ani bir şey oldu yəni. Amma o birisiləri tankdan atmışdı. Hələsi vardı tankdan atmışdı, hələsi vardı. O da tankın üstündə idi. Yəni tankın qabaq nahiyəsində oturanların hamısı yaralandılar. Ölən dünyasını dəyişən olmadı yəni orada, amma yaralandılar yəni. Belə deyim, ən pisi mən oldu. Can, o anda bax, həmin anda baxdın insan həm ağrı, həm bəlkə də heç o ağrını hiss eləmədin. Bir tərəfdən qan. Şey yemişdi hər iki ayağım. İkisini də tutmuşdu. Gözün önünə nə gətirdin? Nə canlandırdın o anda gözündə? Hər şey. Hər sağlıqdan şey. Bu yana nə ki xatirələrim olub hamısın. Hətta ayaqlarım key idi. Birinci bu ayağımı görməmişdim mənim. Birinci bu ayağımı gördüm ki, məsəl üçün kan var burada. Buna baxanda bu vəziyyəti çox pis idi, yəni belə deyim. Baxdım ətrafa, yəni görüm ya digər əsgərlərin vəziyyəti necədir də, yəni mən hələ ki ağrı hiss eləmirdim onsuz. O birisilərlə maraqlanırsan. Hə. Düz tankın kənarında oturmuşdum deyə özümü atdım tankdan aşağıya. Tankın kənarını özümü aşırtdım. Daha sonra yəni heç kimi gözləmədim də, yəni bir dənə baxdım ki, əsas salamatçılıqdır, yəni ağır vəziyyətdə olan yoxdur. Başladım özüm sürünməyə orada. Sürünərkən yenə gəldilər, sağ olsun, əsgər yoldaşlarım. Gəldilər, yapışdılar mən projektin buralarına, başladım mən oradan uzaqlaşdırmağa. Döyüş nöqtəsindən uzaqlaşdırdılar. Döyüş nöqtəsindən uzaqlaşdırdılar. Yəni müəyyən qədərini mən özüm süründüm. Daha sonra gəldilər məni kömək elədilər, daha sonra həmin tankı vurdular. Hansı ki tankın üstündə idim, o tankı vurdular. Ermənilər vurdu. Bəli. Deməli, Allah uzaq eləsin, Allah uzaq eləsin. O tankın üstündə olsaydınız və yaxud da kim olsaydı? Birinci zərbə yəni ora düşsəydi, yəni necə deyim, yəni hamı dünyasını dəyişmiş. Yüngül yaraları olan əsgərlərimiz, belə deyim də, gizlədirmiş yaralanmaqların döyüşə getmək üçün. Gizlədirlər, özləri bir kömək edirlər. Yəni vəziyyətimiz adicə ilə bizi maşında aparanda bəli, bizim maşında aparanda yəni kimin ki vəziyyəti yaxşıdır, biri elə hər dəfə gəlir deyir mənə. Həmişə gəlir, həmişə də maraqlanır yəni mənə. Başımı qucağında saxlamışdı. Ki mən bir dənə özümdən getməyim. Çünki orada olandan çoxsa bir ki özündən gedəndə daha pis olur yəni. Həmin əskəri özünə gətirmək. Nə qədər bacarırsa özü dayanmalıdır, özü imkan verməməlidir. Daxili prosesdə yəni o anda komandiriniz yanınızdaydı mı? Kim? Komandiriniz. Yox, komandirim mənlə bir gün qabaq dünyasını dəyişdi. Allah rəhmət eləsin. Və sənin o döyüşçü dostların, hansı ki hamı döyüşdədir, tankdasız, nə qədər adamlar səndən başqa da yaralandılar və sənə yardım edənlər, amma yaralanmamışdı yəqin ki. Yox, yox, onlar yəni yaralanmamışdılar. Uzaqdaydınız, məsafə var idi yoxsa? Yox, yaxın idi yəni hamımız bir-birimizə. Yəni, onlar tankın arxasında oturanlar idi, biz amma qabağında oturanlar idi. Minamyot zərbəsi düz
İlk tibbi qarşısına. Yardım sizin harada oldu? Bakıya geldi yoxsa? Yok yok, yaxın yer. Cəbrayıldı. Cəbrayıldı. Ne kadar kaldın orada? Gün yarım. Gün yarım. Yani bir Cəbrayıldı. Daşkəsən kəndində ilkin tibbi yardım elədilər, göndərdilər Füzuli diaqnostikaya. Gün yarım orada kaldım, ondan sonra papayına getirdiler, şehir Bakıya getirdiler. Papayında ne kadar yattınız? 28'i artık ben amputasiya, 28'ini 29'ini keçen geceydi, səhvim, artık ben amputasiya elədilər. Dekabrın 1'de bırakılmışam orada. Bir ay, üç gün. Hospitaldan çıxdınız? Bir ay, iki gün, üç gün. Ağrı var yenə? Var. Çox incidir. Belə. Bəs o hospitaldan çıxanda səni kimlər qarşıladı? Yaxınlarım, doğmalarım, yani, sağ olsunlar. Yəni onlar orada həmin vaxt yəni o şərait yaratmasaydılar. Bayraqla, filanla qarşıladılar. Hər bir şeyini necə aldın? Qürur duydun onu. Təbii. Düzdün. Təbii. O ağrın həmin anda bir anlığa da getdi. Heç hissinəmirdim. Çünki amma o cür qarşılanmağı görməsiydin. Bəlkə də məyus olardın ki. Məyus olardım. Həmin o yaxınlarda olmalı. Həkimlər yaralılara necə münasibət? Yaxşı mı xidmət edirlər? Bəli, bəli, çox yaxşı yəni. Yəni ən azından gözümüz görür də yəni. Çox yeri gəlmişəm biz yani. Həkimlərimizə də təşəkkür eləməliyik. Allahdan rəhmət diləməliyik. Çox çox həkimlərimiz şəhid olub, çox yaralanıb. Bu dəqiqədə fəaliyyət olan həkim Roman həkim əslən Ağbabəlindəndir. Asif həkim hərbi həkimdirlər, Laçındandır. Bax bu dəqiqə onlar Şuşada xanlıqdadılar Qubadlının. Onlara buradan salam deyirəm. Hospitaldan çıxanda mülki geyim giymişdim də mən. Mülki geyimdə çıxdım. Araba ilə idim onda eləm. Yəni onda eləm. Əli taxtası ilə yəni gəzmirdim yəni. Onda araba ilə gəzirdim mən. Ayaqda çox qala bilmirdim də yəni belə idi. Gəldim bir-bir həkimlərdən hansı qabağıma çıxırdı, halallıq istəyirdim ki yəni əziyyətimiz var sizdə də yəni. Onlar deyə yox da yəni ona görə narahat olma, nabrud. Əksinədir. Sizin əziyyətiniz var yəni ki bu qədər yəni əziyyət çəkmiş, bu qədər ağrılarımız olub. Biz neynəmişik ki? Amma yenə də ona baxmayaraq yəni halallıq istəməyə yəni mənə gəlir ki, 2 saniyəmiz, 3 saniyəmiz alan bir şeydir. Yəni onu mən deməli idim orada həkimlərimizə. Dilşad xanım, etiraf edək ki, içi mən qarışıq. Heç kəs inanmırdı ki, döyüş olacaq. Belə bu cür döyüş olacaq. Çünki çox vaxtı, çox illər ərzində hazırlaşma gedirdi falan, amma sonra gördük ki, bir nəticə yoxdur. Mən o ərəfədə, yəni sentyabrın 27-sindən qabaq, mənim ailəvi dostum, Ağdamın Mahruzlu kəndində yaşayan gözəl qarmon ifaçısı İzzətəli qardaşım var. İzzətəli ilə mütəmadə əlaqə saldım. Ay İzzətəli, deyirlər orada, nəsə belə orada hazırlıq görülür. Bu mənə çox geniş, erudusiya, malik, düşüncəli qardaşdır. Dedi ağalar müəllim, inan böyük hazırlıq gedir, çox danışa bilmərəm telefondan. İnan mənə balalarımın canı için, nəvələrimin canı için bu həna o hənadan olmayacaq. Sən mənə inan. Mən şübhə ilə yazdım. Deyim doğrudan mı Əzizətəli? Sentyabrın 27-si başlayanda mənə ağlaya-ağlaya zənglədi. Dedi yadına düşür. 25 gün bundan qabasına deyirdim ki, bəs belə-belə. Heç kəs inanmırdı. Yadınıza düşür, Dilşad xanım, siz mənə burada yubiley keçirmişsiniz, ad günümü keçirmişsiniz. Keçən il fevralın 8-də mən mahnı teatrında mənim yubileyim keçirilərində Ramiz Qusar Talimdən bir yerdə axırda son söz olaraq dedim ki bir zarzum var Allah məni Qarabağa həsrət öldürməsin. Amma dekabrın 27-sində bu il, yəni bir neçə gün bundan qabaq Dilşad xanım bir kanalda bu barədə dedim ki şükürlər olsun ki Qarabağa həsrət ölmədim, Qarabağı gördüm. İndi bir zarzum var ki 21-ci ilin yanvarın 16-sını Ağdama gedim, Allah verdi Bağırovun, Səxavət Məmmədovun, tələbə yoldaşımın, onun qəbrini ziyarət edeyim. Gedim o Şuşada Ramiz Qusar Salih demişlər, o bayrağın kölgəsi düşən yer var. Onu öpüm və sonra da Qubadlının Xocahan kəndinə gedim. 1991-ci ildə, 91-ci ildə mayın 4-dən, mayın 3-dən əsir düşən, yəni qəbri oradan 9 yaşlı oğlumun qəbrini ziyarət edeyim. Mən o şərəfə istəyirəm ki, bax bu qələbə naminə, bu qazılarımızın şərəfinə istəyirəm həm Zəlimxan Yaqubun ruhuna qurban olum. 2004-cü ilin iyul ayının 6-sında belə bir şeiri vardı onun. Əzəl axır dünya bizim olacaq. Mən onu o vaxtı Xəzər Universitetində deyəndə
Hamı alqışladı, amma gördüm dodaq üzənlər də oldu. Amma o böyük şair sanki bu günü görürmüş və uzaq görənliklə o vaxtı 2004-cü ilin iyulun 6-sında bax o misraları yazdı. İstəyirəm bu yeni ilin son gecəsində, 31 dekabrda həm Zəlimxan Yaqıba ünvanlanım, həm də Ramiz Qusari Sayılının qurbanı olduğum bayrağa ünvanlanım. Olur buyurun, mu? Buyurun, buyurun. Oymaq oymaq eli gəzdim, dolandım. Fikir verdim xislətinə bu xalqın. Yatardım kövrək səsim bir sözə. Vurulmasam söhbətinə bu xalqın. Təntiməyin, tələsməyin, çaşmayın. Yerli yersiz həddinizi aşmayın. Qazan gəlib qaynamamış daşmayın. Yoldaşımız səbir, dözüm olacaq. Əzəl axır dünya bizim olacaq. Vaxt Təbrizin, dünya ərkin dünyası. Yol Tanrının, haqqı dərkin dünyası. Əzəl axır dünya Türkün dünyası. Üç gün, beş gün gecim tezim olacaq. Əzəl axır dünya bizim olacaq. Düşmən məni düz tanımaz, şaşanlar. Haq sözümü qaya duyar, daşanlar. Qayıdacaq Çin səddini aşanlar. Ey, tarixlərə təzə sözüm olacaq. Əzəl axır dünya bizim olacaq. Keçidlərdə ocağımız səngidi. Yoxuşlarda nəfəsimiz təngidi. Tarix biraz haq sözündə ləngidi. Həqiqətlər çözüm çözüm olacaq. Əzəl axır dünya bizim olacaq. Yeni düzən, yeni mizan Qurandı. Soraq verən peyğəmbərdi, Qurandı. Son andımız Turandı. Həqiqətlər çözüm çözüm olacaq. Əzəl axır dünya bizim olacaq. Qovuşacaq bölünənlər, bölgələr. Nurlanacaq qaranlıqlar, kölgələr. Diriləcək Oğuz xanlar, bilgələr. Türkə səcdə, Türkə təzim olacaq. Əzəl axır dünya bizim olacaq. Şənini vəsf etməyə yetər, qüdrətim yetər. Ulduzunu, ayını göydə mələklər öpər. Hər rəngində ya qazi, ya şəhid bir mən bitər. Sənə istiqlalımın əbədiyyət sancağı, Azərbaycan bayrağı, Azərbaycan bayrağı, Azərbaycan bayrağı. Yağının min hiləsi küydən kələkdən keçər. Sən sancılan ucalıq min mürəkdən keçər. Dağlar yerindən oynar, daşlar ələkdən keçər. Göylərin nur yağmuru, yerlərin göy qurşağı. Azərbaycan bayrağı. Sən arazın samurun umuduna bələndin. Çəni ağlar göy sənin buluduna bələndin. Dərbəndin dərd hıçqıran sükutuna bələndin. O tayımda savalan, bu tayımda şah dağı, Azərbaycan bayrağı. Cəngidə cövlan yerim, cövlanda can yerimsən. Barışda gül çələngim, savaşda qan yerimsən. Sən mənim and yerimsən, mənim iman yerimsən. Dalğalı yelkənlərin yelpikləşən yarpağı, Azərbaycan bayrağı. Sənsən azadlıq eşqim, sənsən hür deyəcəm. Sənə son nəfəsimdə yenə şeir deyəcəm. Şuşuya sən qonduğun daşa pir deyəcəm. Çəkəziyəm gözümə kölgən düşən torpağı. Azərbaycan bayrağı, Azərbaycan bayrağı, Azərbaycan bayrağı. Yanvarın 16-sında sənin kölgəni öpməyə gəlirəm Şuşuya. Əlaqədar təşkilatlar icazə versən. İnşallah, çox təşəkkür edirəm. Bəli, əzəl axır dünya Türkün olacaq. Bu təbiidir, inşallah belə də olacaq. Və Allah o gözəl arzunuzu inşallah yerinə getirsin. 2020-ci il düzdür, biz şəhid verdik. Bizim
döyüşçülərimiz çoxları qazi oldu, sağlamlığını itirdi. Amma 2020-ci il həm də bizə zəfər günü kimi tarixə yazdırdı. Və bizim Azərbaycanımızın Ali Baş Komandanı o imzanı atdı. Tarixə elə bir imza atdı ki, Cümhuriyyət dönəmindən bugünə kimi bizim xanlıqlara o 1813-cü ildən bölündü, torpaqlarımız paylandı, parçalandı, dağıldı və bugün bizim Ali Baş Komandan və o güclü ordumuzun səyi nəticəsində tarixə elə bir imza atıldı ki, düşmənlərin, ümumiyyətlə Azərbaycanın türk bayrağını, türkü sevməyən dövlətlərin canına bir vəlvələ düşdü. Düşdü. Düşdü, bugün də o vəlvələ içərisində boğulurlar. Onlar bir şeydən qorxurlar ki, birləşdilər, Turan yaranacaq. Bəli. Və bu 2020-ci il belə götürək, qanqada olsa da, amma biz bir tarix yazdıq. Biz şəhidlərimizin qanı bahasına o torpaqlarımızı düşmən tapdağı, yağı düşməndən azad etdik. Və 2021-ci il mən arzu edirəm ki, xalqıma, bütün türk dünyasına, Azərbaycan xalqıma, eləcə də sizlərə, elə bir ömrümüzə, günümüzə elə bir Allah elə bir gözəl gün yazsın ki, Ülvi, həyatı boyu o gözəl günlə balalarına, nəvələrinə, elə hər birinizi arzulayıram ki, o gözəl gün, bax o nəvələrinizlə oturub danışanda fəxrlə, qürurla danışın ki, planıncı ildə, 2020-ci ildə biz torpaqlarımızı yağı düşməndən təmizlədik. Ülvi, mən arzu eləyirəm ki, bax sənə bunu arzu eləyirəm ki, o nəvələrinə gün gəlsin, zaman gəlsin. Hər dev, günün İnşallah. Bir anı var. Özün əlinə qələm alasan və bir tarix yazasan, bir əsər yazasan, bir hekayə yazasan. Balaların, nəvələrin bir esse yazılarınla sizin bu qəhrəmanlığınız mövzusunda esse yazıları ilə qaliblərin qalibi olsun. Bax, mən bunu arzulayıram və 2020-ci il bitdi. Bitdi və 2021-ci il 21-ci əsrin qarşıladığı 2021-ci il bütün xalqımızın hər bir insanına, vətəndaşına ən düşərli bir il olsun. Bəli. Hər birimiz uzun ömür, can sağlığı arzulayıram. Çox sağ olun. Bundan gözəl bir şey ola bilməz. Xalqımız firavan yaşasınlar. Mən arzu edirəm, Təyyar müəllim, bax, sizin oğlunuz ki, o Şuşadakı Kənandır da, səhv edəmirəmsə. Onun oxumağı, onun səsi, o deyirək, tüklərim tikən-tikən olur. Biz üçümüz bir səhnəni bölüşmüşük, oğlu. Bəli, mən arzu edirəm ki, bax, o Kənanın o səsi bütün o Qarabağda əks səda versin. Amin. Düşmənləri artıq vəlvələyə saldı o səs. Yəni, mən deyirəm ki, o cıdır düzündə o səslərə ilə xod vermişdilər ki, yəni Xankəndində belə eşidildi o. Doğrudan eşidilərdir, yoxsa? Bəli, Xankəndi yaxındır, çünki Şuşanın ayağının altında belə də. Özə son vaxtlar əskərlərimiz qəsdən, bilərəkdən, hündürdən bu Qarabağla bağlı ifalarını çox edirlər və göstərirlər ki, düşmən digər. Əskərlərimiz yarılı getdi orada. Hə, baxırlar. Allah hamısı vətənpərvərliyi ilə. Erməni əskərləri baxır. Görünə gündədilər ki, deyir, biz gecə yatanmırıq. Heç yatma, yuxun da yarışa çəkilsin, yatan günün də olmasın. Sənin mənim torpağımda nə işin var ki, ya yatasan, ya yatmayasın. Dilşad xanım, əziz bacım, 1918-ci ildə böyük Məhəmməd Hadi, qəbri bilinməyən Məhəmməd Hadi yazırdı ki, ürək ağrısı ilə yazırdı, imzasını atmış milləl övraq həyata. Yox millətimin xətti bu imzalar içində. Cənab Prezident 20-ci ildə tarix yazdı, imza atdı. 200 ildir ki, verilən torpaqların bir qarışı qayıtmamışdı. Tarixə o
bax o torpaqları qaytaran Ali Başkomandan prezident kimi düşdü. Bir daha şəxsən mən öz adımdan, bax qazi qardaşımın adından, əmioğlumun adından cənab prezidentimizi yeni ilin ürəkdən təbrik edirəm sizlə bir yerdə. Uğurlu olsun 21-ci il. 21-ci il uğurlu olsun və bir daha deyirəm, dəyərli izləyicilər, əziz mənim dəyərli izləyicilərim, bizim bugün ayın 31-i ekran qarşısında əyləşən bütün tamaşaçılarım, onu demək istəyirəm ki, ekranların bugün bəzəyi bizim qazilərimizdir. Ekranların bəzəyi bizim döyükçülərimizdir. Və gələn qonaqlar, heç bir qonaqlarımızın, sənətkarlarımızın dilindən də vətən sözü düşmür. Danışdıqları sözdə, oxuduqları ifaların hər biri də vətənpərvər mövzudadır. Çünki bizə yalnız bu yaraşır. Bu yaraşır. Yenə də deyirəm, Qarabağımız bizim axı yolkamızdır. Bəzəyi əskərlərimizdir. O yolkanın başında, yəni o şam ağacı, yolka deyəndə bizim şam ağacı və o gündə əskərlər o şam ağacını yandırdılar döyüş bölgəsindəki. Bizə yaraşmır, biz şəhid vermişik. Biz bu şam ağacının ətrafında bugün rəqs eləyə bilmərik. Biz rəqsimizi cıdır üzümüzdə eləyirik və eləyəcəyik. Və o parlayan ulduz da bizim şəhidlərimizdir. Və bir daha hər birinizə xoş günlər, sağlamlıq, xoş dəqiqələr, sülh, əmnəmanlıq arzulayıram. Arzu eləyirəm ki, heç bir ananın bir daha gözündən o evlad adısı çəkən o gözyaşları axmasın. Sülh, əmnəmanlıq olsun. Və şəhidlər ölməz, vətən bölünməz. Məmməd Araz da deyir ki, vətən mənə oğul desən, nə dərdim? Mamır olub, qayasında bitərdim. Bugün vətən, bax, bizim ülvi kimi oğullarımıza oğul dedi. Artıq bu vətənin dərdi yoxdur. Vətən üçün ölən varsa vətəndir. Deməli, vətənimizi vətən eləyən bizim şəhidlərimiz oldu, bizim qazilərimiz oldu. Hər birinizə uzun ömür, can sağlığı arzulayıram. Çox sağ olun. Nə gözəl arzularınız var, Allah onların o gözəl arzularınızdan yerinə yetsin, arzunuzdan arzı doxsun. Və bu anda Təyyar müəllim, sizin ifanızla bir daha tamaşaçılarınıza sağ ol deyək.
Bayrağım, ey, benim üç renkli bayrağım.